Salam uşaqlar, hər vaxtınız xeyir. Bizim bugünkü mövzumuz ədədin 2 qatı toplama çıxmanın qarşılıqlı əlaqəsi nə qədər azdır, nə qədər çoxdur bölməsindən olacaq damla nəşriyyatın dərs izahı. Gəlin baxaq. Nə deyir? Deyir, itin sayı evin sayından neçə dənə azdır? Neçə dənə azdır deyir. Dənə. Gəlin baxaq. İtin sayı neçədir burada? 3 itimiz var. 5 də evimiz var. Bizdən soruşur ki, it evdən nə qədər azdır? 5-dən 3-ü çıxarıq, 2-yi taparıq da uşaqlar, düzdür? Deməli, cavab neçə? 2. Yəni, A variantı. Növbəti sual, ikinci sualı keçdələk. Mənim 7 dəftərim var, bacımın isə 4 dəftəri var. Mənim dəftərlərimin sayı bacımın dəftərlərindən sayından neçə dənə çoxdur? Gəlin baxaq. Mənim dəftərimin sayı neçədir? 7. Bacımın dəftərlərinin sayı neçədir? 4. 7-dən 4-ü çıxsa neçə qalar? 3. Deməli, mənim dəftərimin sayı bacımın dəftərindən neçə dənə çoxdur? 3 dənə. Yəni, cavab oldu nə? C variantı. Sonra sual 3-ə baxırıq. Verilən çıxma əməlində azalan necə tapılır? Uşaqlar. Var, azalan, çıxılan fərq. Azalan, məsələn, 7... Belə izah edeyim də uşaqlar. Məsələn, 7 çıxaq 4. 7 çıxaq 3 bərabərdir 4. Baxın, 7 azalandır. 7 azalandır burada. 7 çıxaq 4, 3 bərabərdir 4. Burada 7 azalandı. 3 çıxılandı, 4 də fərqdir. Biz indi 7-yi buradan necə tapa bilərik? 4-ün üstünə 3 gələrik, 7-yi taparıq. Deməli, verilən çıxma əməlində azalanı necə tapa bilərik? Çıxılanla fərqi toplamalıyıq. Yəni, burada 2 ilə 4-ü toplasaq, buna görə də, yəni, 6 alacağıq. Deməli, 6 alacağıq. Deməli, həqiqətən 6-yı biz buraya qoysaq alınarmı? 6-dan 2-yi çıxsaq 4 alınır. Deməli, cavab elə budur. Yəni, A variantı. Sual 4. Ədəd evində boş xanalara uyğun rəqəmlər necə yazılır? Yəni, cəmi neçədir? Ədəd evində boş xanalara uyğun rəqəmlərin cəmi neçədir? Baxın, təpədə 10 var. Yəni, bu 10 ümumi cəmdir. 4-ün üstünə neçə gəlsə 10 eləyər? 6. Bəs 7-nin üstünə neçə gəlsə 10 eləyər? 3. Deməli, birincidə burada hansı ədədlər əlavə olundu? 6 və 3 əlavə olundu. Bizdə deyir, 6 ilə 3-ün cəmi toplansa neçə eləyər? 9 eləyər. Belə. Güllərin sayını soruşur. Gəlin, baxaq görək. Birincidə neçə gül var? Var 5 gül. İkincidə neçə gül var? 11 gül var. Uşaqlar, birinci gülün üstünə neçə gəlirsək 11 gül eləyər. 5-in üstünə neçə gəlsək 11 eləyər. 6 gəlsək 11 eləyər. Düzdür? Bəs biz bunu necə tapdıq? 11-dən, yəni bundan bunu çıxdıq. Məsələn, baxın, bu 5'ini çıxdım. Bunu da bu 5'i getdi. Düzdürmü? Yerdə neçə gül qaldı? 1, 2, 3, 4, 5, 6 gül qaldı. Deməli, bu cür tapılır. Deməli, neçə oldu? 6 gül. Yəni, baxaq görək o da hansı variantdır? Bəli. Elə A variantının özünü verdi. Növbəti sualımız uşaqlar. 5, 3, gəlin baxaq. 5-in üstünə 3 gələndə 8 eləyir, düzdür? Yəni, bu düzdür. 5-in üstünə indi neçə gəlsək 9 eləyər? Ona görə 9-dan 5-i çıxırıq. Neçə eləyər? 4. Deməli, 5-in üstünə bura 4 əlavə eləsək 9 eləyər. Cavab B variantı. Növbəti sual. 8 dəftər 5 dəftərdən neçə dənə çoxdur? 3 dənə çoxdur. Biz bunu necə tapırıq? 8-dən 5-i çıxırıq. Neçə alınır? 3. Deməli, cavab 3-dür elə. Sonra 3-ün 2 qatından 3 vahid çox olan ədəd hansıdır? Gəlin baxaq görək. Bu çətin sualdır. Baxın uşaqlar. 3-ün 2 qatı neçədir uşaqlar?
3'ün 2 qatı neçədir? Ay ay ay. Bir dəqiqə uşaqlar. 3'ün 2 qatı neçədir? 3'ü 2'yə vurdum, neçə eləyəcək? 6. Bizdən deyir 3'ün 2 qatından, yəni 6'dan 3 vahid çox olan ədəd. Bir də 6'nın üstünə də bir dəfə 3'ü gəlirik. Neçə elədi? 9. Cavab neçədir? 9. 9-cu sual. 5 və 3'ün cəmi hansı ədədin 2 qatıdır? Gəlin baxaq görək. 5 ilə 3'ün cəmini toplayaq. 5 ilə 3 neçə elədi? 8. İndi bizdən soruşur ki, 8 hansı ədədin 2 qatıdır? Yəni, hansı ədəddən 2 dəfə çoxdur? Yəni, hansı 2 ədədi dalbadal toplasaq, hansı 2 ədədi eyni ədədi toplasaq 8 eləyər. Buna görə biz 8'i 2'yə bölməliyik. Bu da eləyəcək 4. Deməli, 8'in yarısı 4'dür. 2 qatı, yəni 4'ün 2 qatı 8'dir. 8'in də yarısı 4'dür. Belə. 10-cu sual. A çıxaq 1, 3 eləyir. 3'ün üstünə 3 gəlirik. B, B-nin üstünə 2 gəlirik 8. Gəlin görək neçə eləyir. Uşaqlar, bunu biz necə tapa bilərik? Gəlin baxaq. A'dan 1 çıxdıq, 3 qaldı. Deməli, A'dan 1 çıxdıq, 3 qaldı. Deməli, A neçəymiş? 4 imiş da. Yəni 4'dən 1 çıxsaq 3 eləyər. Deməli, A 4'dür. Gəlin baxaq. 3'ün üstünə 3 gəldi, 6 elədi. Bu da bizə B'yi verdi da. Aha, A 4'dür, B də 6'dır. Bizdən deyir B'dən A'yı çıxaq. Yəni 6'dan 4'ü çıxaq. Bu neçə eləyəcək? 2. Yəni B variantı. Belə. 11-ci sual. 3'dən 2 vahid böyük rəqəm. 3'dən 2 vahid böyük neçədir? 3'ün üstünə 2 gələndə neçə eləyir? 5. Ona görə bu budur. 7'dən 4 vahid kiçik rəqəm. 7'dən 4'ü çıxanda neçə eləyir? 3. 3 də budur. 5 ilə 3 arasında yerləşən. Yəni 5'dən əvvəl 3'dən sonra gələn ədəd. 3'dən sonra hansı ədəd gəlir? 4. Bu da budur. Belə. 12-ci və sonuncu sual. Qrafin çaydan. Tutumu 4 stəkan, tutumu 2 qrafin. Gəlin baxaq, şəkildəki məlumatlara görə çaydan neçə stəkan su tutur? Uşaqlar, baxın. Qrafin 4 stəkan tutur, düzdürmü? 4 stəkan tutur. Ay sağ ol. Yəni 4 stəkan tutan nədir? 1 qrafindir daha, düzdürmü? 1 qrafinka 4 stəkan tutur. Bizdən də soruşur ki, çaydan 2 qrafinka tutur. Yəni 2 dənə qrafinka tutur. 2 dənə belə bir qrafinka tutur. Düzdür? Biz də demişdik ki, 1 qrafinka neçə stəkan tutur? 4 stəkan. İkinci qrafinka neçə stəkan tutacaq? 4. Bunları toplayanda neçə eləyəcək? 8. Deməli nədir? Çaydan 2 qrafinka, yəni 8 stəkan su tutur. Belə. Belə uşaqlar, bu günlük bu qədər. Ümid edirəm bəyənmiş olarsınız. Sağ olun, salamat qalın. Gələn dərslərdə görüşərik uşaqlar. Hələlik.